Her şey gözeldi. Laçının taşları da gözeldi, ağaçları da gözeldi. Biz fəxr eləyirik, sevinirik. Bizim bu mərtəbəyə çatmaqda, gəl vətənimizi görmək üçün birinci növbədə şəhidlərimizə borcluyuq. Allah şəhidlərə rəhmət eləsin. Allah qazilərin canını sağ eləsin. Bir də ki, Allah prezidentimizə can sağlığı versin. Onun rəhbərliyi altında biz gəldik, elimizə, obamıza qovuşduq, torpağımıza gəldik, sahib çıxdıq. Yaxşıdır şəraitimiz, razıyıq hər şeydən. Bütün azərbaycanlılar sevinir, bütün xalq sevinir. Laçınların da sevinci yüz qatdır.